Hər gününüz aydın olsun, dəyərli izləyicilər. Topçunun növbəti sayı ixtiyarınızdadır. Bələdçiniz mənəm, Nihat Ağasoy. Həmişəki kimi yenə də futboldan danışacaq. Bugün studiyamızda iki qonağımız var. Beləklə, Rekordaz saytının redaktoru Anar Xanlarov və Futbolun Biraz saytının əməkdaşı Emin Səfərov bizimlədir. Futboldan danışmalı mövzumuz həmişə var. Çalışırıq ki, zamana, məkana uyğun eləyək. Başlayaq Valentin Granatkinin xatirəsinə həsr olunmuş ənənəvi turnirdən, hansı ki, Sankt-Peterburq şəhərində keçirildi və komandamız son nəticədə 9-cu yeri tutdu. Buyur, Emin, fikirlərini alaq. Təşəkkür edirəm, Rihat bəy, dəvətiniz üçün. Ümumiyyətlə, Granatkin turniri gözlənilən kimi, yəni millimiz üçün uğurlu olmadı. Çünki burada Təbriz Həsanov varsa, ümumiyyətlə, burada hər hansı bir uğurdan söhbət gedə bilməz. İllərdir Azərbaycan futbolunda müxtəlif yaş qruplarını millilərdə istəyir məşqçilik eləyir. Ancaq nədənsə bir uğur göstərə bilmirik. Və vurğuluyor ki, hər oyundan sonra məğlub olduğumuz, oyun hissəyinə başlatdığımız oyunlarda vurğuluyor ki, bəxtimiz gətirmədi. Ancaq nədənsə Təbriz Həsanov bu bəxtsizliyi problemini özündə görmür. Nəzərə alaq ki, qrupda 3 oyun keçirdik. Litvaya məğlub olduq 2-1 hesabı ilə. Qazaxıstanla qollu bərabərlik və sonunda Slovakiya məğlubiyyət. Belə deyək ki, qrupu, yəni növbəti mərhələyə çıxa bilmədik. Sonda ardınca qrupdan sonra 9-cu, 16-cı yerlər uğruna mübarizədə millimiz İranı 1-0, Estoniya millisi üzərində 3-0 hesabı qələbə qazandı və Belarusla 90 dəqiqə qollu 1-1 hesabı ilə başa çatdı və penaltı rəsəliyyəsində millimiz qələbə qazandı və bunu şəkillərində biz düz həmin turniri canlı izləyə bilmədik, yəni Sankt-Peterburqda olmamışıq. Və şəkillərdən də gördüyümüz kimi bizim həmişə futbolçularımız bunu çox böyük, belə deyim, coşqu ilə qeyd edirlər. Bunu nədən irə gəlir anlamaq olmur. Çünki halbuki 9-cu yer idi maksimal nəticə həmin penalti seriyalarından sonra. İndidən əgər Təbriz Həsanov futbolçuları belə deyək ki, 9-cu yeri uğrunda belə deyim, 9-cu yeri tutmağı böyük səfər kimi qəbul edib belə sevindirməyə aşılayırsa, bu belə çıxır ki, onda bizi olan gələcəyinə ümid edə bilmərik. Baxmayaraq ki, həmin belə millinin heyətində 5 səhv eləməsə 5 legioner futbolçu var idi, Türkiyədən dəvət olunan futbolçular var idi. Ancaq mən digər komandaların heyətinə baxdım, legioner futbolçular görmədim. Legionerlər də vardı, ancaq İran, tutaq ki, İran millisində və yaxud digər başqa millilərdə legionerlər vardı, ancaq onlar həmin legionerlərdə dedim başqa klublara çıxış eləyən legionerlər, yəni öz millətindən olan, öz qanından olan, öz canından olan futbolçular idi. Ancaq bizdə Təbriz Həsanov keçən ildə qeyd eləmişdi ki, mən futbolçu tapmıram oynatmağa. Əgər futbolçu tapmırsansa, sənin işin orada nədir? Get bir axtar, araşdır. Yəni ən azından həvəskarlar liqası səviyyəsinə qədər gedib çatmaq lazımdır ki, bəlkə orada daha bir yaxşı bir istedadlı futbolçu var. Kim nə bilir ki, belə deyək, hansısa futbolçu belə deyək. Belə deyək də, yəni hansı futbolçu birdən-birə yetişir ki, ən azından gedib axtarmaq lazımdır, maraqlanmaq lazımdır, bir seleksiya işləri var, sənin köməkçilərin var, ən az bu işləri görmək lazımdır. Yoxsa sənə kimsə gətirsin, hazır siyahı versin və hazır siyahı təqdim eləsin ki, bu futbolçular var, çağırın milliyə oynat. 2-3-4 məşqində bu nəticə qeyd olunması bir şey deyil axı. Çünki ən azından Azərbaycan, bu futbolçular Azərbaycanın əsas milli komandası üçün yetişməlidir. Ancaq gəlin baxaq görə əsas milli üçün son zamanlarda futbolçu yetişibmi? Xeyr. Təbii ki. İmdi təşəkkür edirəm. Anara, müraciətim Anaradır. Anar, Şakir Qəribovun maraqlı bir sözü var idi. O vaxt Gənclər Millisinin baş məşqçisi olanda Şakir Qəribov demişdi onu. Demişdi ki, biraz da köbut səslənirdi. Mən nə edeyim, zibildən konfet düzəldə bilmərəm. Yəni, bu açıqlamanın zibildən konfet düzəldə bilmərəm açıqlamanın üzərindən. Şakir bizim Valentin Granatkin, FIFA-nın birinci prezidenti Valentin Granatkinin xatirəsinə həsr olunmuş turnirdə komandamızın çıxışını sənin dilindən dinləmək daha yaxşıdır. Vallahi belə deyək, Granatkin turniri illərdir keçirilən bir turnirdir. Hələ Səfirli Sovet İttifaqı vaxtından keçirilir. Biz 2009-dan orada oynayırıq. 2009-da ilk dəfə o turnirə qatılmışdıq. Elxan Məmmədovun baş katib kimi ilk turniri idi. Xatırımda da 2009-da ilk dəfə qatıldığımız turnirdə nəinki bizim əsas heyət, ümumiyyətcə Piterə gedən heyətin bütün hamısı sırf Azərbaycanlılardan ibarət idi. Yəni, əgər futbolçu yox idisə, necə oldu? 2009-cu ildə
22 nəfər heyət Azərbaycanlılardan təşkil eləmək olar və özü həmin komanda 7-ci yer tutmuşdu və Səlahət Ağayev həmin turnirin ən yaxşı qapıçısı seçilmişdi. Yəni bu əgər bizdə futbolçu yoxdursa, belə pis çıxmasın o Şakir Qərbovun dilinə deyəm, zibil dilərsə, bunlar necə oldu ki, həmin turnirdə 2009-da hələ o vaxtı belə 7-ci yeri bizim sonra qədər uğurlu bir saymamışdıq. Biz onda tuta bilirdik. Amma bugün artıq 2015-ci il dövlət proqramının qoyulan müddətə başa çatır, bu qədər milyonlar xərclənir və 2015-ci ildən sonra biz 2016-da, 2017-də qatılıq bu turnirə yer tuta bilmirik, aşağı yerlər tuturuq və yenə də həmin bəhanəni gətirir, futbolçu yoxdur, futbolçu tapa bilmirik, futbolçu yetişmir, filan-filan. Məncə belə deyərim, bunlar hamısı ilk növbədə baş məsələlər üçün bir bəhanədir. İşte Şakir Qərbov olsun, söz deyibsə, Təbriz Həsənov üçün olsun, söz deyibsə, sadəcə bəhanədir. Məsələnin birinci tərəfi. İkinci bir tərəfi, yaxşı, deyir, siz futbolçu yoxdur və qeyb legioner gətirirsiniz. 5-6 legioner, 5 futbolçu çıxmışdı ilk oyunda Litvaya qarşı. Litva heyəti başdan ayağa Litvalardan təşkil olunmuşdu. Hansı ki, həmin Litvanı biz 2009-da 2-0 məğlub eləmişdik. Sırf Azərbaycanlılardan təşkil olunmuş komandanın biri. Üstündən 7 il vaxt keçir, artıq 5 legionerlə çıxırıq Litvaya qarşı oyunu düzürük. Yaxşı, yerli futbolçular hazır deyil, yerli futbolçu yoxdur Ay Təbriz Həsənov. Gətirdiyim 5 legioner futbolçu niyə kömək eləyə bilmir komandaya? Qrupdan sonra deyək, 9-cu yer mən uğur saymıram komanda üçün. Əsas bizim üçün lazım olan qrupda yer tutmaq idi. Və qrupda sən heç bir oyunu da bilmirsən və qrupdan sonra çıxırsan, 2 oyunu dursan 9-cu yer və sonra da şikayətlənirsən ki, futbolçu yoxdur, məcburiyyətli legioner gətirirəm, filan filan. Yəni bu bəhanədən başqa bir şey deyil. Qaldı ki, nəticəyə, yəni mənim üçün burada artıq yer tutmaq önəmli deyil Qranatkin turnirində. Çünki bu turnir belə deyək, bir növ ikinci birlik kubok sayılır. Orada sadəcə olaraq komandaların mövsüm öncəsi ilk turnirdə hazır xarakteri daşıyır. Orada birinci yer tutdun, üçüncü yer tutdun, beşinci. Məsələn, nəticə önəmli əsas o deyil. Əsas olan o qarşıdan gələn seçim oyunları var Avropa çempionatı. Ora hazırlıqdır və mən həmin o seçim mərhələdə uğuru çıxış edəcək bir potensial görmədim bu komandada. Və xüsusilə də yenə deyirəm, baş məşqçi Təbriz Həsənov bu komandada. Mən Təbriz Həsənov bizim bir yəni şəxsi qərəzliyimiz sadəcə olub bir belə prinsipalımız yoxdur. Ortada olan fakt var da. Yəni bu adam etmən gözüm açandan, yəni bizim jurnalistika gələndən Təbriz Həsənovdur, Yaşar Bağsarıdır. Bunlar Afrika'da işləyirlər, bugünə qədər 10 ildə işləyirlər və ortada tutarlı bir nəticə yoxdur. Amma Karuslar kimi yerlərini dəyişirlər. O 17-dən 19-a, 19-dan çıxır gəl 17-yə, sonra 16-ya, bu belə bir şeydir. Və bu qədər müddət işləyir, heç bir nəticə də verə bilmir və bu məşqçilər güman ki, bu qalıb işləyirlərsə, yəqin ki, bunların kimsə arxasında dayanıb. Artıq nəticə onlar üçün önəmli deyil, bizdən fərqli olaraq. Və belə düşünürəm ki, bu danışıb sadəcə danışıq özümüzə qalır, yəni dəyişin heç nə yoxdur. Bu FIFA-nın birinci vitse-prezidenti Valentin Granatkinin turnirini qapayaq, yəni ki, Valentin Granatkinin xatirəsinə həsr olunmuş ənənəvi beynəlxalq turnirin mövzusunu bağlayaq. Çünki biz buna bu qədər vaxt ayıra bilmərik. Ötən verilişimizdə də ona Elçin Cəlilov idi qonağımız. Elçinlə də müzakirələr aparmışdı. Sadəcə həmin vaxt son Estoniya ilə oyun və Belarusiya ilə oyun keçirilməmişdi. Yəni, bu ərəfələr idi. Bizim daha bir komandamız Antalya'da təlim məşq toplanışındaydı və kifayət qədər uzun müddət təlim məşq toplanışı keçirdilər. 21 yaşadək futbolçulardan ibarət Azərbaycan millisi. Emin yəqin ki, xəbərləri öz saatinizdə yerləşdirdiyiniz vaxtlarda da, həm də belə asudə vaxtlarda da bizim gələcəyimiz olan yığma ilə maraqlanmışam. Gələcək gəlməyəcək, belə başa düşürəm. Çünki yəni, 2 il əvvəl, tərəf edəmişsə 2 il əvvəl Rövnək Abdullayev Afanın prezidenti qeyd eləmişdi ki, Ulin biri baş məhsəsi postu boş qalanı qeyd eləmişdi ki, səviyyəli baş məhsəsi axtarırız. Ancaq nədən olsa sonradan səviyyəli baş məhsəsi məlum oldu ki, Yaşar Vahabzadə demiş və həmin məhsəsini gətirdilər, təyin edədilər. Ümumiyyətlə, indiki bir məqamda əgər Azərbaycan futbolunda ciddi maliyyə problemi yaşanırsa, Afada ciddi maliyyə problemi yaşanırsa və bunlara baxmayaraq ciddi bir nəticələr qeydə alınmırsa, U21 millimizin uzun müddətli Antalya təlim məşq toplanışı keçməsinə vəsait ayrılmasını mən başa düşə bilmirəm. Yəni, bunun səbəbi nədir? Ən azından yadırdası keçən hakimləri təlim məşq toplanışına göndərməmişdilər. Mərdəkanda məşq keçmişdilər. Elə ola yaxşı olar ki, həmin əgər maliyyə sıxıntısı varsa, elə futbolçuları mərdəkana göndərərdilər təlim məşq toplanışı keçmək üçün. Yaşar Vahabzadə, onu mən ciddi məşqçi hesab edəməyəm. Çünki təhv eləmirəmsə, bir neçə ay bundan qabaq Bakı Olimpiya stadionunda komanda, bu 21 millimizin azanla yoxlama görüşü vardı. Həmin oyunu canlı izləmişdim, yəni stadiondaydım.
Yaşar Vahabzadənin ümumiyyətlə orada məhci kimi belə deyək, kiminsə hörmət etməsini, kiminsə saymasını mən orada görmədim. Yəni futbolçularda belə deyək, öz başınalıq, nə kim necə istəyir belə bir hərəkətlər eləyir. Təsəvvür elə futbolçu meydan əvəz etmədən oyuna daxil olur. Elə bir sanki bulvarda gəzir. Biz görmüşük ki, futbolçu meydana daxil olanda yoxlama görüşü də olsa belə yoxlama görüşü də olsa belə ən azından belə deyək də can yandırsın, özün məşqçi göstərsin. Amma futbolçu elə meydana daxil olur ki, sanki bulvarda nə bilim sevgilisi ilə gəzir və yaxud nə bilim dostu ilə gəzir və yaxud nə bilim nəsə bir şeylər eləyir. Baxırıq yoxlama görüşündə Sudan millisinə U21 millimiz ucub. Ümumiyyətlə düzdür, hə Sudanın əhalisi çoxdur, nə bilim belə deyək 39 milyon əhalisi var. Nə olsun Çinin də əhalisi çoxdur. Amma görək bu gün Çində biz Xorvatiya futbolunu müqayisə eləmək olar mı yəni? Yox, təbii ki yox. Ancaq görürük ki, yəni mümkün deyil də. Yəni əgər biz futbolumuzun gələcəyini düşünürsə, əgər U21 millimizdən əsas milli futbolçuların belə deyək də pilləkən kimi keçməsini istəyirsə, bu yəni ən azından bir səviyyəli bir məşqçi olmalıdır. Ən azından belə deyək də sözün deyən bir məşqçi olmalıdır. Amma legioner yox. Bu mənim şəxsi fikrimdir. Yəqin ki siz də qatılarsınız ki, bizim aşağı yaş qrupları üzrə milli komandalarımıza ümumiyyətlə legionerlərin çalışmasının əleyhinə və Eminin bir fikrinə qatılıram Anar. Yaxın keçmişin söhbətidir. Yəqin ki, həmin maç sizin də xatırınıza gələr. Avstriya yığması ilə bir oyun keçirmişdik Bakıda. Biz həmin oyunda qələbə qazana bilərdik. Qapçımızın bir futbolçuya yaraşmayan hərəkətini Osman Umarov. Ay sağ ol, həmin Osman Umarovun dönəmində. O oyunlar ərəfəsində mən 21-in məşqlərinə baxırdım. Ondan əvvəldə. O vaxt Bernard Lippert'in nə dərəcədə hörmətsiz olduğunu o ərəfələrdə bizim aşağı yaş qruplarının oyunu daha yaxından izləyirdim. Nə dərəcədə hörmətsiz olduğunu mən sadəcə oyunun su fasiləsində futbolçuların özünü aparmasından, ayrı-ayrılıqda, təklikdə açıqlama verən və ya bir kənarda müəyyən qədər səmimiyyət yaratdığın futbolçunun onun haqqında dediyi sözlərdə məlum olurdu ki, yəni məşqçi öndər olmalıdır, məşqçi xarizmatik lider olmalıdır. Məşqçi bir komandanı arxasınca apara bilən, bir baxışla bir böyük nitqi demiş kimi özünü təsdiqləyə bilən insan olmalıdır. Ribrovun bir gözəl sözü var. Ribrov deyirdi ki, biz Valeri Labanovskiyə baxırdıq, hiss edirdim ki, bədənimdə enerji tam tükənib. Deyir, Valeri Labanovskiyə qaçırdıq, nəfəsimiz ağzımızdan çıxdığı vaxtda başımı qaldırıb baxırdım ki, Labanovski mənə baxır qaşının altından. Onda deyir sən ki, mənə yeni 5 qat enerji verirdilər. Qəbilən futbolçularla birinə söhbət eləyirdim, yəni müsahibə əsnasında. Roman Qriqarçıqdan danışdı. Roman Qriqarçıqdan da Muntinyanın vaxtını müqayisə eləyirdik. Dedi, Aleksey Qay, belə deyək də, kifayət qədər uğur qazanmış futbolçudur. Təbii ki, təcrübə var. Şaxtyorun heyətində qazandığı kifayət. Qriqarçıq onu məşğələdə, yalnızca taktikanı izah edəndə, onu danlayanda Aleksey Qay başını aşağı salıb, uşaq kimi deyir, otururdu belə. Uşaq kimi ona qulaq asırdı. Amma bugünkü gündə gəlin görək Yaşar Vahabzadə futbolçunu danlasa, həmin futbolçu belə deyək ki, durub ona sakit qarşılayacaqmı? Və gördüyün subturkasını atdı bir qırağa, bir yerə təpik vurdu. Yəni hətta bu dərəcədə bir şeylər ola bilər. Bəlkə nələrsə də olur, bəlkə biz bunu görmürük. Yaxın, yəni həmin proseslərdə yaxında iştirak edə bilmirik, yəni müəyyən səbəblərdən. Açığı Vahabzadənin paltar dəyişmə otağında özünü necə apardığından xəbərsizəm. Ona görə münasibət bildirmirəm Eminin fikrinə. Anar, sənin fikrin, U21-i belə deyəndə, U21 sanki bir klub uydu, zəif bir klub. U21-i aparmışlar Antalya təlim məşq toplanışına və düşərgə baxışa futbolçular çağırırdılar. Bu çox böyük bir anormallıq idi. Sən necə düşünürsün? Ümumiyyətlə, birincisi ondan başlayır ki, bu toplanış nəyə lazım idi və həqiqətən lazım idi bizə. Çünki U21-in qarşıda elə bir səhvləmsə, ciddi bir oyunu yoxdur, hansısa bir seçmə mərhələ haraz, bu yaxın müddətdə hazırlaşmır. Yəni, belə deyək, bu toplanışa o qədər ehtiyac yoxdur. Əgər üstəlik deyirik ki, AFFA maddi sıxıntıdan giləylənir və büdcəni qısmağa çalışır və belə bir vəziyyətdə U21-i səhvələmizə keçən bir dəfə də aparmışdılar. Seçmə mərhələ başa çatandan sonra dekabrda lazımsız bir toplanış təşkilləri Antalya'da apardılar ora. Onda Lippert-i də baş məhsəsi. Amma indi Lippert yoxdur. Düzdür, Afada da, yenə o nəzarətindədir. Amma deyək ki, indi baş məhsəsi Yaşar Babsada da sözdə deyirlər ki, söz sahibi baş məhsəsidir. Bu birinci məsələ ki, toplanış lazımsızdır. İkinci, o həmin legioner məsələsində gələk. Yəni, bizdə artıq belə şey
adiləşib. Artıq o qədər qeyri-peşkəriş deyirik ki, bu artıq biz deməkdən yorulmuşuq bunu. Yəni milli komandaya futbolçunu çox baxışa çağırmırlar. Milli komandaya hazır futbolçular seçilir. Uzaqbaş ola bilər ki, sən hansısa futbolçunu orada seleksiya xarakterli məşqlərə çağırırsan. Əgər sən Antaliyaya gedirsən, xərc çəkilir bu futbolçuya. Belə ki, sən yoxlanışa biletini alırsan onun. Bütün xərcini çəkirsən, otel xərcini filan filan gətirirsən Antaliyaya, yoxlanışdan keçirsən və bəyənmədən qaytardın onu arxaya, o bütün pul həmin vəsaitdə havaya sovurur, gedir. Yəni gördün ki, bu çox məntiqsiz bir şeydir. Və gəlim Yaşar Babsadə məsələsinə. Yaşar Babsadədə mən ilk dəfə müsahibə alanda, o vaxt mən Çempion qəzetində işləyirdim. 2006-cı ilə danışmışdım, yeni-yeni başlamışdım işləməyə. 2006-da Bağdam 19 millisinin baş məclisidir. Yəni artıq 2017-ci ildir, üstündən görünə qədər vaxt keçib. Yaşar Babsadə hələ də affadadır. Və bu aradan keçən 11 il ərzində Bağdam bir ciddi uğurda olmayıb. Yəni mən ciddi uğurdan danışıram. Yəni hansısa bir ikinci dərəcədə turnirdə belə deyək, kubok götürməyə, mən ciddi uğur Avropa çempionatı komandadan çıxartmaqdır, final mərhələsində qazanmaqdır. Ciddi uğurlar budur. 11 il bir adama şans verirlər və Bağdam 11 ildə heç bir ciddi uğur qazanmayıb. Bununla belə yenə də qalıb komandada işləyir. Yəni çünki bir müddət Lipiyyətin köməkçisi oldu. Lipiyyətin uzun illər işlədi və indi ümumiyyətlə bizdə elə bir məşqçi varmı ki, hal-hazırda yerli məşqçi. Mən bu fikirlə razı deyiləm, sən də bu fikirlə razı deyiləm ki, Azərbaycanda futbolçu resursları sıfırın altındadır. Bizdə ən azından həmişə düzdür, keçid dövründə itibat olan oyuncularımız çox olur, amma fərdlərə baxanda ayrı-ayrılıqda, yəni ən azından bir 11-lik yarada bilmək olar. 11-lik yox, bir yox, 2-11-lik də yaratmaq olar. Yəni bu sözü deyən məşqçilər kimlərdir? Belə bir namizədin var mı ümumiyyətlə? Kimisə görürsən bunu? Yəni? Şifayət qədər, yəni bu ən azı 3 namizəd mən qeyd edə bilərəm, hansı ki nəticə verir ki, məşqçilərdir. Kamal Quliyev, Neft başladı baş məşqçi kimi debüt elə 2 il əvvəldə Neftçalanı çempionladı 1-ci divizyonda. İndi komanda niyə Premier Liqaya buraxılmadı falan o başqa söhbət mövzusu. O faktı o ki bu adam sübut elədi ki komanda yığıb 2 il ardarda öz də vaxtından əvvəl komandanı çempion eləmişdi. Bu artıq məşqçinin potensialına xəbər və ən azı onu sübut edir ki bu məşqçi işləməyə bacarır və ona şans vermək lazımdır. Ən azından şans vermək lazımdır ki gəlsin o yoxlayaq görə necə bəlkə millədə işlədi yaxşı işlədi bəlkə işləyə bilmədi ən azı şans vermək lazımdır. İkinci bir Füzuli Məmmədov gənc məşqçidir, bacarıqlı məşqçidir, istəyi də olan məşqçidir. Yəni Rəvan kimi komandanın 19 komanda qəbul elədi. Rəvan bildi ki belə çıxmasın nə komanda. Yəni qeyri peşkarlığın yaxına uzaqdan əlaqəsi olmayan bir idarəçi ilə idarə olunan komanda. O komandanın 19 komandasını çempion elədi və gənclərin çempionlar liqasına komandanı çıxartdı. İndi də gedib Inter Nevezezi komandasına işləyir. Yenə çox uğurlu belə deyək, nəticələr imza atır. Yəni ən azı bu məşqçi özümüzünkidir. Buna da şans verim olar. Tərlan Əhmədovu götürək. Yəni azalda hissədən bir komanda formalaşdırma çalışır. Ən azından bu gün görürük ki, döyüşkən bir komanda formalaşdırır. Və Neftçidə də bir dönəm işlədi. İstəyi olan məşqçidir. Artıq mən də düşünürəm ki, ona da milli komandada şans vermək lazımdır. Bu adama milli komandada şans verək. Yəni ona geniş imkanlar açaq. Görək, indi azalda bu heç nədən oynayır. 200-300 manata maaşla futbolçularla oynayır, döyüşkən kollektiv formalaşır. Demək ki, ən azı o Yaşar Babsadəyə, Təbriz Həsənova yaradılan imkanın heç olmasa bir 10-da 1-in bu insana da yaratmaq lazımdır. Bu insan işləsin orada. Yəni 3 adamla da mən çəkdim. Amma bu adamlar bugün biri azalda axırıncı yerdə qalan komanda sürünür orada. Belə biz səsində, yəni vəziyyət bu cürdür. Kamal Güləv işsizdir, Füzuli Məmmədov bu gün internəvizizli komandasında işləyir. Amma deyək ki, bu gün Təbriz Həsənov 11 ildə işləyir, milli komandara əlcək kimi dəyişir. Yaşar Babsadə 11 ildə işləyir, Afada U komandaran əlcək kimi dəyişir. Yəni budur, yəni namizədlər var, əlbəttə sadəcə orada şans verirmi, niyə şans verirmi, hansı səbəb şans verirmi, yəni bunu da yaxşı olar ki, artıq o işə cavab olan şəxsə cavab versin. Adama hərdən elə gəlir ki, bunlar, belə deyim də, müəyyən qrup məşqçilər, Afanın Anar demişkən, karuselə çevirdiyi postlarda biri ağ zolağa keçir, o biri qarıya qayıdır. Biri keçir yaşıl zolağa, digəri qırmızıya qayıdır. Hətta 16-nı təzə yaradanda baş məşqçi məsələsi bir ara açıq qalmışdı. Onu da Təbriz Həsənova verdilər ki, eyni anda həm iki komandaya, yığma komandaya rəhbəri giləsin. Yəni, məncə artıq hələ adam həm də Səbəlidə Müşahidə Şurasının üzvüdür. O da hazırlayırlar, yəqin Səbəlidə yüksəlik çıxsa namizəd kimi olur. O da baş verə bilər, amma ki Təbriz Həsənovun neçə yüksək liqada da əgər xatırlayırsan sanar. Karvana necə getdiyin onu hər kəs bilir, bəli. Və Yunus Hüseynovun köməkçisi işləyir. Bəli. Yunus Hüseynov adını çatdı. Yunus Hüseynov bu dəqiqə işsiz məşqçidir. Yəni ən azından U21-i belə normal futbol sərgiləyəcək duruma gətirə bilər. Yunus Hüseynov da kifayət qədər futbolçunun psixologiyasına təsir eləyə bilən adamdır. Bəli, amma mən bilmirəm, uşaq futbolunda da müəyyən fərqli kriteriyalar var ki, uşaq artıq biz 21 yaşdan danışırıqsa, bunlar uşaq da deyil. Sənin alternativ namizədin?
Varmı? Anarım qeyd elədim. Tərlan Əhmədov mənim bir nömrəli namizədimdir. Çünki yəni 21 U21-ə. Bəli, U21 millisində. Yəni bir nömrəli namizədim. Tərlan Əhmədov ötən il mövsüm başlayanda komanda Arzun neçə oyun udurdu, heç gol da vura bilmirdi. Ancaq sonradan gördük ki, bu adam belə deyək də gücsüz futbolçularla belə deyək də ən azı 4-5-ci yerlər uğrunda mübarizə aparacaq komandaların heyətinə düşməyəcək futbolçularla normal futbol, gözəl oyun səyqlərdir. Hətta Şüvəlandakı arenada, Azal arenada rəqiblərin başarısına çevrilmişdi. Belə deyək də, az qaldı ki, demək olar ki, udmadığı komanda qalmadı. Bugünkü günlərdə də yəni, son olaraq... Bir ara partlamışdı, belə desək. Hətta vəziyyətə də yerə çatmışdı ki, komandanın Avropa Liqasından vəsiqə qazanmağa şansı da belə var. Sadəcə olaraq, yəni, komandanın büdcəsi bəllidir, şəraiti bəllidir. Yəni, bu yüzdən adam uğur qazana bilmir. Biz ən yaxşısını ümid eləyək, hər halda düşünək və inanaq ki, ən azından vəziyyəti müsbət yönündə dəyişmək üçün hər hansı addımlar atmaq fikrinə düşəcək. Çətin. Nə qədər ki, İlxan Məmmədov oradadır, çətin. Mən şəxsini gözləmirəm. Bizim transfer dönəmində klublarımızın hər biri də hazırlaşdı. Bir qədər də o mövzuya vaxt ayıraq. Bizim iki önəmli məqam var. Bu futbolçu haqqında mən həmişə danışıram. Mən Vaqif Cavadov. Bugün heç bir yerdə deyil və Vaqif Cavadovun çox maraqlı bir şəkildə Sumqayıtdan da ayrılıb. O haqda, belə deyim də, xəbəri dekabr ayının ortalarından çıxmışdı və xəbər özünü doğrultdu ki, Vaqif Cavadov artıq Sumqayıtda da deyil. Bir ara adı Orenburqdan yanaşı hallandı, sonra Türkiyənin Petiti Liga klublarından. Necə düşünürsünüz, doğrudanmı 8 komandası olan Azərbaycan Premier Ligasında Vaqif Cavadov adlı futbolcuya yer yoxdur? Vaqif Cavadov sirli qutudur. Həqiqətən sirli qutudur. Ümumiyyətlə, bu insan nədənsə uğur qazana bilmir. Vaxtı ilə Qarabağdan uğurlu çıxış eləyirdi. İndi son olaraq Sumqayıtda oynadı. Ağdan çoxdan belə də normal futbol sərgiləyə bilirdi. Ancaq Samir Abbasov, Sumqayıtın baş məşqçisi, onun gələcək planlarına daxil eləməlidir. İndi bugünkü gündə isə sizinlə qeyd elədiyiniz kimi 8 komanda komandalı olan çempionatda belə deyək, ona yer tapılmır. Düşünürəm ki, düzdür, indi futbolçular və deyirlər ki, nə bilim, indi bəzən reklama əl atırlar, bu da ucuz reklam sayılır. Yəni, Rusiyadan təkliflər var, Türkiyədən təkliflər var, az qalırlar deyirlər, nə bilim, İngiltərədən təkliflər var, Avropadan təkliflər var. Sonradan bəlli olur ki, bu Avropa ölkələri, nə bilim, Sloveniyada, Slovakiyada, nəsə bu komandalar çıxır. Gözləyək hələ ki, görək nə olur. Ancaq düşünmürəm ki, yəni, üst səviyyədə bir komandaya geçsin. Maksimum, yəqin sonunda əlasız qalıb Səbailə başını qatarım. Belə mən deyim ki, burada Vaqif Cavadov, mən burada tərifin göyə çıxartmaq istəmirəm. Amma Vaqif Cavadov Azərbaycanda formada olduğu vaxtlarda möhtəşəm milli formada bir lider futbolcu kimi sərgilədiyi möhtəşəm oyunlar olur. Yalnız Rusiya yığmasının qarşı keçirdiyi iki matçı, hansı ki Bakıda keçirmişik. Hər ikisində Rusiya yığmasını cəzalandırıb və Azərbaycan millisini məğlubiyyətdə tutar. Amma bugünkü gündə Nihat bəy, hansısa bir komandanın baş məşqçisinə futbolçu təqdim ediləndə onun keçmişdəki oyunları göstərilmir. Konkret olaraq müəyyən saytlar var və orada qeyd futbolçunun statistikaları qeyd olunur. Məşqçiyə təqdim edirlər ki, bu Vaqif Cavadovdur. Məsələn, deyir, son oyunlarına baxın. Baxır son oyunlarına, videosuna baxır, statistikasına baxır. Yəni, belə deyim ki, o Sumqayıtda da kifayət qədər normal futbol oynayırdı. Burada bir faktor. Amma ən azından baxardır. Yəni, biri var, Azərbaycan çempionatında çempionu uğruna mübarizə olan komandada o oyunu səyqləsin, bir dəfə Sumqayıtda. O doğrudur. Emin, Cavadov haqqında mənim fikrim budur ki, Azərbaycan çempionatında hal-hazırda elə klubların heyətində elə futbolçular var ki, Vaqif Cavadovun sağ ayağı deyil, həm futbolçular. Bu, mənim şəxsi fikrimdir. Yəni, futbolçu çempionatda müəyyən qədər oynaya bilər, Cavadovun özünün müəyyən günahları ola bilər, Cavadovu bir klubdan başqasına keçirtməyə məcbur eləyən insanların günahları ola bilər. Amma o insanın psixologiyası belədir, bu, mənim öz fikrim danır. Məsələn, fikir verdim, Kaxaber Çıxadadzerin rəhbəri altında hamının tükənmiş damğası qoyduğu Vaqif əməlli başlı futbol oynadı. Başa düşdüm. Mən cavab verim, məsələdə biraz razılaşmayayım sizlə nə barədə? Buyur, buyur. Razılaşmamağın daha gözəl. Vaqif, yəni, Vaqifim artıq, belə deyək, futbolu mənə görə bitib.
Vaqifi Sumqayıtı, mən çünki Sumqayıtın orada qaldığını Sumqayıtın oyunu daha çox izləyirəm. Vaqif Sadıq o oyunu olmurdu ki, tribunadan Vaqifi fita basmasınlar, Vaqifi söyməsinlər, Vaqifin əvəzləməyini tələb eləməsinlər. Bunun canlı şahidiyəm. Və son oyunlarda görürdü ki, Samir Abbasov demək olar ki, hər iki oyuna bir Vaqif Cavadov ikinci sənə gedişdə oyuna əvəzləyir. Son oyunda Şəfiyyəli Ümumtəs meydanı bıraxmırdı və mövsüm başa çatandan sonra da özlər dərk elədi ki, bu futbolçu bu komandaya fayda verə bilmir və onunla yolları ayırdı. Məsələn, birinci tərəfi. İkinci tərəfdən, bu yəni deməli, həyatda Allah hər bir insana ən azı bir dəfə şans verir. Vaqifi mən düşünürəm ki, iki dəfə şansı oldu. İki dəfə o adam yəni Moyukdan gələndə Bakıya, o vaxt Qarabağa gələndə iki dəfə. İlk dəfə geri addım atdı, onda gəldi Bakıya. Və bu belə də sözün də belə gəlişini də belə əsaslandırdı ki, mən yox, hələ birinci iki dəfə Moyukda Moyukun əvəzedici komandası, o gəldi Qarabağa vaxtı və belə izah elədi ki, mən orada əvəzedici komanda oynamaqdansa gəlib burada Qarabağda yüksək liqada oynayaram Azərbaycanda və razılaşmadı geri addım olduğuna. Və ona bir dəfə şans düşdü Twente vaxtı. Getdi istifadə edə bilmədi. İkinci bir şansda Interə gələndə o artıq razıyam səninlə ki, demoloji güc sönmüşdü. Onu Kaxıbəs xəzəzi ikinci dəfə futbola qaytardı. Və o adam kifayət qədər əla forma yığmışdı və ona imkan düşdü ki, Türkiyəyə getməyə, Petli birinci liqasında yüksək yerdə oynayan bir komandadan təklif almışdı. Amma adam neynədi? İmtina edib təklifdən getmədi ora. Səfərlərimiz azıbızda qalmaq üstünü tutdu. Pula üstünü. Qaziantepə getmişdi bir ara. Tam dəqiq yadına qalmadı, amma bilirəm ki, vaxtı adam qayıtdı gəldi. Getmədi. Ona görə nəticəsi də nə oldu? Nəticəsi də oldu ki, qaldı Zərbi Interdə pula görə oynadı bir müddət. Sonra artıq tədricdən Interdən ayrıldı. Qəbələyə getmişdi Səfirin. Qəbələdə demək olar ki, boşa verdi vaxtı. Sonra Qəbələdən gəldi artıq Sumqayıta. Və Sumqayıt məncə onun son dayanacağıdır. Artıq buradan ayrıldıqdan sonra Orenburg falan mən inanmıram, məntiqlə danışaq. Rusiya Premier Liqasında oynayan bir klub da əgər oynayacaq səviyyədə olsa Vaqif bu oyunları, yəni niyə gəlib Sumqayıt? Mən üzrəm, danışdım. Orenburgun baş məhcisinə dedim mən Vaqif Cavadovu tanımıram, sizə nə işləmək. Yəni danışmasın şəxsən mən artıq o söhbət çıxanda bilirəm gülməli bir şeydir. Rusiya Premier Liqasında Əhalda Vaqif Cavadov Rusiya Premier Liqasında oynayıb amma Volqanın şərəfinə oynayıb. Nə baxsa oynayıb bəli, Neser bundan qabaq. Amma hal axı Sumqayıtdan futbolçu o səviyyədə. Belə baxanda yəni əslində indiki yaşda onun daha parlaq dönəmidir, indiki yaşda. Daha parlaq dönəmidir. Mən də mən öz fikrimdə qalıram ki, yəni onun yanında gerçək bir psixoloq məşqçi olsa, ona fərdi yanaşmağa bacarsa, eyni şeyləri Araz Abdullayev haqqında da deyirəm. O başqa məsələ, istedad var, ona necə istifadə edir? Vaqifin istedadı var. Vaxtda bunu sübut edir. İstifadə eləmək lazımdır futbolçunun. Yəni ki, hər kəsi silib atmaq çox çətindir. Bu gün hassa Batuhanlar, Doğuhanlar, kimlər gəlib milliyə doldurana qədər özümüzün qismən sarsılmış futbolçularımızı da belə desək, futbol həyatına qaytarmaq uğrunda çalışmalıyıq. Keçən Ramil Şeydayevə, çox qısa, çünki başqa bir mövzumuz olacaq. Buyur, Vaqif Şeydayev, bəkləntiləri, gözləntiləri vermədi. Ramil Şeydayevin hələ də yeni klubu müəyyənləşməyib, davam edir. Yəni, bildiyim qədərlə ona 4 təkliflər var, ancaq... Haradadır o təkliflər? Heç kim yaxını sinəsini qabağa vermir, yəni formal söhbətlərdir. Bildiyim qədərlə Rusiya 1-ci divizyonda lideri Dinamo Moskva ona xidmətlə maraqlanır, amma bütün klublar onu icarəyə götürmək istəyir. Ancaq Şeydayevin özü yüksək məbləğ istəyir və bildiyim qədərlə bu yüksək məbləğ 30 mindir, 30 min dollardır bir aylıq maaşı və bu səbəbdən də onun Neftçiyə gəlişi baş tutmayıb. Trabzonspor isə onu aydın məsələdir ki, yəni heç icarəyə göndərməsi, yəni indiki durumda onu düşünmür. Baxmayaraq ki, komandanın hücumçu problemləri var, baxmayaraq ki, komanda qol vurmaq baxımından çorluq çəkir. Heç əgər biz ümumiyyətlə şeydə özü də qəbul edirik ki, bugünkü gündə Trabzonsporda ona yer yoxdur. Ən azından yer olsaydı, kubok oyununda belə Ersun Yanal ona şans verərdi. Rusiya onun Trabzonspor dəftəri bağlanır. Aydın məsələ. Kənardan görünür. Ola bilər ki, nə hansısa bir kluba getsin, həmin klubda daha belə deyək də ulduzu parlasın. İndi 20 yaşı var, gənc futbolçu sayılır. Ən azından millinin üzvüdür. Millinin heyətində də görür ki, sürəti var, texnikası var. Ən azından bu məktəbi var, yəni ən azından qınanacaq və hansısa bir küçədən tutulub gətirilmə bir futbolçu. Hansısa bir klubda uğurlu çıxış edəcəyi halda sözsüz ki, Türkiyə klubu onu yenidən heyətinə qaytaracaq. Amma bəlkə də indi bilmək olmur onun Trabzonspora transferi necə baş tutub. Məsələn, Türkiyədə aydın məsələdir ki, bir futbolçunu təkcə baş məhcə komandaya cəlb edən, birdən birində prezident cəlb edir, birində nə bilim klubun
vitse prezidenti cəlb eləyir, birində baş məşqçi istəyir, birində menecerin özü gətirir. Yəni bu orada bu məqamda yəni ortada bir qarışıqlıq yaranır və futbolçu da itibata düşür. Aydındır. Anar, Neftçi haqqında fikirlərini almaq istəyirəm. Transfer dönəminin ən çox gündəmə gələn və çox sayda futbolçu transfer edən heyəti yeniləyən komandası idi. Nə gözləyir Neftçidən? Mən şəxsən arzulayıram ki, müəyyən bir səviyyəyə gəlib çatsın ki, qış fasiləsindən sonra indi fevralın 2 günlərində başlayacaq oyunlarda möhtəşəm bir hava görək. Ən azı qismən daha yaxşı. Belə deyək, yəni indi Elxan Abdullayev qış fasiləsinə qədər hər dəfə deyirdi ki, bu komandanı mən yığmamışam. Amma halbuki o ona qalan komandada kifayət qədər yaxşı futbolçular var idi ki, yaxşı məşqçi o futbolçulardan ən azı nəsə bir şey ortaya qoya bilərdi. İndi deyək ki, Elxan Abdullayev bunu bacarmadı və bunu da belə sıxortuladı ki, bu heyəti mən yığmamışam. İndi öz heyəti yığıb və birincisi qış fasiləsi dönəmində komandanı bu qədər köklü dəyişməzlər və dəyişirsiniz belə o komandanın əleyhinə olur. Çünki çempionatın yay fasiləsində artıq komandada köklü dəyişir. Neftçidən vəziyyət elə gətirdi ki, qış fasiləsidir. Bir heyətin demək yarısı getdi, bir o qədər də futbolçu təzə heyətə cəlb ediliblər. Necə oynayacaqlar, komanda nə dərəcədə uyğunlaşacaqlar, nə dərəcədə uğurlu seçimdir, bunu indi yəni ki... Yəni, özün şəxsin sonra, yaxşıya doğru dəyişəcəyini gözləyirsən? Mən hələ ki, belə deyək, yoxlama görüşlərində komanda səhv eləmişsə, heç bir oyunda qələbə qazana bilmədi. İndi deyəcəklər ki, yoxlama görüşüdür, önəmli deyək, bunu da qoyuruq qırağa. Komandanın ardarda oyunları gələcək. Qarabağdan başlayır, Qəbələ ardında gəlir ki, çətin oyunu var və ən azından bu iki oyunda sübut eləməlidir Elxan Abdullayev və eləcə də yeni gələn futbolçular ki, biz ilk dövrədəki həqiqətən o tənqidlərə layiq deyilik. Bunu biz görəcəyik. O ki, qaldı gələn futbolçulara. Yəni, bu futbolçuların bəzilərini izləmişəm oyunların ki, mən belə qənaətə gəlirəm ki, heç də hamısı hazırda pik karyerasının pik nöqtəsində deyil. Məsələn, Qazaxıstandan gələn futbolçu, Ukraynalı futbolçu da etiraf edir ki, mən trampilin kimi baxıram. Yəni, Qazaxıstanda o fikirlə gəlmişdim, Qazaxıstanın Avropaya gedir. Neftçiyə də o fikirlə gəlirəm ki, yəni, forma yığıb Avropaya gedir. Yəni, trampilin gözü ilə baxır Neftçiyə bu futbolçu. Digər futbolçular da ki, Çexiyadan gələn futbolçunu götürək, istər Ukraynalı futbolçunu götürək. Yəni, Navalovski nisbətən belə deyək, bizim futbola yaxındır, burada oynayıb, amma deyilənə görə o dində əvvəlki formasında deyil. Amma yenə deyirəm, konkret burada belə deyim, nöqtə qoymaq istəmirəm. 2-3 gündən sonra çempionat başlayır və Qarabağın oyunda mən də həm Neftçinin yeni legionerlərinin səviyyəsi, həm Elxan Abdullayevin qış vasitəsində gördüyü iş bunlar hamısı məncə 1-2 gündən sonra Qarabağın oyunda biz şahid olacağıq. Biraz tələsməyik. Mən də vaxtımız burada sona çatır. Mən də sizə tərəfdarıyam ki, gözləyək biz Qarabağla oyunu və yalnız ondan sonra öz fikirlərimizi deməliyik. İndi də sağollaşmaq vaxtı çox təəssüf. Sağ olun, dəyərli izləyicilər, sağlıqlı qalın.